Salamlayıram hər kəsi dostlar. Təhsil videolarının növbəti hissəsini siz üçün çəkirəm. Yeni slaytlar əlavə eləmişəm bu faylına. Əvvəl sadəcə qəbul, tələbə vizasına müraciət, sənədlər siyasəti idi. Sə indi xərclər və gəlirlər haqqında da danışmaq istəyirəm. Kim videonun ilki hissələrinə baxmayıbsa, linki yerləşdirəcəm, keçib baxa bilərsiniz həmçinin suallarınız da varsa Facebook üzərindən yaza bilərsiniz. Çalışacağam cavablayım. Və mütləq like qoyun videoya və dostlarınızla paylaşın və kommentlər də yazın. Başlaya bilərik videoya. Xərclər haqqında biraz danışmaq istəyirəm. Təhsil xərcləri illik qeyd etmək istəyirəm ki, burada qeyd olunan rəqəmlər ailəvi yox, sadəcə bir nəfər tələbə üçün qeyd olunub və qeyd olunan bütün ə, bəndləri bir-bir deyəcəm sizə. Başlıq təhsil xərclərinin illik ə, təhsil haqqı illik 17 20 min Kanada dolları təşkil edir. Bura 2 semestr daxildir. Əgər 3-cü üç, semestrə də götürmək istəyirsinizsə, yəni də 3 bir il ərzində, yəni 3 dəfə semestr götürmək istəyirsinizsə, tez bitirmək təhsili bu da mümkündür. Əlavə olaraq da bir semestrin pulu bunun üzərinə gələcək. Ondan sonra ə, illik kitablar 200-500 Kanada dolları ola bilər. Ə, bundan sonra əlavə xərclər 500-700 Kanada illik bu nə ola bilər? Məsəl üçün hansısa bir aktivitlər, gözlənilməz bir xərclər ola biləsin. Harasa gedəcəksiz, komanda şəklində təhsil. Tələbə yoldaşlarınızla falan, yəni bu illik bu qədər ola bilər. Ümumi sırf təhsildə xərclədiyiniz pul illik 20560 dolları bu ortalamadır. Aşağı da ola bilər 10%, çox da ola bilər. Ortalama bir rəqəmdir ki, sizdə bir təsəvvür yaransın. Çünki çox valideynlər yazır, çox tələbələr yazır və bilmək istəyirlər ki, illik nə qədər xərcləri çıxacaq. Ondan sonra var dip olan yaşayış xərcləridir. Kirayə otaq, əgər bir nəfərdirsək. Abu Dhabi bu, bu bir, bir otaq da ola bilər ayrıca və yaxud 2 minə həllə bir yerdə qala bilərsiniz. Yəni iki nəfərə bir otaqda ola bilər, tək də ola bilər. Ona görə bu qiymət çox dəyişən qiymətdir. Ortaqlama 600-900 Kanada dollar aylıq və burada da 12-yə vuranda yekunda mən qeyd etmişəm. Telefon, internet 40-60 dollar Kanada dolları bu hər aylıq ödənişdir. Ə, sonra qida xərcləri 300-500 Kanada dolları, əgər siz evdə qidalanacaqsınızsa, sırf ə, supermarketdən alış-verişimiz, qida və geri qida. Am sonra geyim və əşya. Am mən minimumi yani Amerika dolları bura hər bir şey daxildir. Xırda əşyalar, geyim falan. Am sonra əyləncə və istirahət. Əlbəttə ki, hamımız insaniq və hərdən hansısa bir aylanja və istiraət etməyə lazım olur dostlarla və ya tək. Bu da aylıq ən minimum tələbənin, yəni 100 dolları təşkil edə bilər. Yol kartı aylıq tələbələr üçün yol kartı ə, var, yəni adi kartda sadəcə qeydiyyat və tələbə statusunun təsdiq edilərək aylıq ödəniş etməyə var. Bu da şəhərdən asılı olaraq, yəni 120-150 dollar arası ə, dəyişə bilər. <coughs> aylıq ümumi Ha, hə, özişirəm burda səfrəqən var idi, onu dəyişdim. Ə, bunları qeyd edəndən sonra aylıq kartı da qeyd edəndən sonra illik bizim xərclər çıxır. Ə, bu sadəcə yaşam xərcləridir, təslim haqqı bura da daxil deyil. Ümumiyyətlə 18960 Kanada dolları dediyim kimi bu da ortalama rəqəmdir. Və bunları topladıqda 37960 Kanada dolları bu bir tələbənin idilik xərcləridir. Yəni yaşayış xərcləri, üstəgəl təhsil xərcləri 37960. Bu sırf bir tələbəyə aid olan, yəni normal tələbə həyatı yaşamaq üçün olan xərclərdir. Bura qədər mən hardanca oturmuşam tələbələrlə məsləhətləşmişəm və özüm də tələbə olduğum müddətdə qarşılaşdığım xərclər falandır. Ona görə də heç bir halda ə, şirkətlərə ə, yəni suallar verəndə ola biz konstatasiyalar gedirsiz. Mütləq bu rəqəmlər haqqında sual verin. Ola bilsin hansı şirkət nümayəndələri də izleyir və sizə də bəlkə faydalı olar. Məlumatları əldə etmək insanlara ancaq düzgün məlumatı demək lazımdır. Qazancla bağlı, yəni tələbə tez-tez verilən suallar tələbə nə qədər qarşılıq verə bilər. Yəni gəlim işləyim, təhsil haqqımı qarşılıq edim, sonra öz yaşam xərcləri qarşılıq edim, plüs olaraq ailəmə də pul göndərim falan. Yəni bunlar mümkünsüzdür. Birinci onu demək istəyirəm ki, xatırladıram, dil kursunda işçi azası verilmir. Nə sizə, nə həyat yoldaşınıza nadir hallarda ola bilər ki, vəriyyət zamanı təsdiq gələrsə, ailə üzvlərinə yanın yəni, həyat yoldaşınıza verdilə bilər iş icazəsi dil kursunda amma bu qayda olaraq verilmir, tələbənin üstünə də verilmir. Okay, əgər sizin iş icazəniz varsa, foundation proqramına gəlmirsiz sizə. Yanvar permit verilibsə sizə 20 saatlıq və ancaq 20 saatlıq. 40 saat, 35 saat, 37 saat belə belə yalanlara inanmayın. Elə bir şey yoxdur. Sırf olaraq siz 20 saatdan çox işləyə bilərsiz. Köhnə qaydalar sizə şamil deyib. Ona görə ancaq 20 saat və tələbə də yeni gəlib, ingilis dili səola bilsin, super də deyil və heç bir experience, təcrübəsi yoxdur. Kanada da olan-kələ 16 dollar alacaqsınız. Vericilər çıxdıqlandıqdan sonra ən yaxşı halda 16 dollar alacaqsınız. Bu da həftəlik 320 Kanada dollar edir. 4 həftəyə ortalama vururam. Bunu 4 həftə, yəni 1 ay çıxartmaq üçün bir az 5 faiz və səhv ola bilər, amma min 280 Kanada dolları aylıq tələbə pul qazana bilər. Olsun 1400 dollar. Bunu da 12 aya vuranda bu 15360 Kanada dolları illik. Əgər siz 20 saatın hamısını işləyəcəksinizsə. Praktika onu göstərir ki, adətən rəsmi işləyirsinizsə 16 saatda ola bilər, 18 saatda ola bilərsiniz. Çünki siz bunu nəzarət edə bilmirsiniz. İşə götürən özü bunu təyin edir və topladığınız saatlar olur ə 15360 qalan dolları illik sizin qazancınız olacaq tələbə kimi. Və sizin illik xərcləriniz var. Hansı ki, burada qeyd etmişdim. Mən hələ ki, təhsil haqqından danışmıram. Sır sizin yaşayış xərcləriniz 18960 və siz hələ tələbə olaraq da 3600 dollar öz cibinizdən ödəməli olacaqsınız. Yəni ən yaxşı halda amma bilsin, harda-sə əlavə işlər tapa bilsəniz, yəni nə qədər də nəqd ödəmə işlər falan bu 1600 dolları qarşılaya bilərsiniz. Ola bilsin 1-2 min də pulsa çıxa bilərsiniz illik. Yaxşı halda bu belə olacaq. Amma illik təhsil haqqını 20560-ı siz heç bir halda tələbə kimi qarşılaya bilmərsiniz. Ancaq yaxşı halda yaşım xərclərinizi qarşılayacaqsınız. Bu qədər dostlar. Təşəccülat edirəm izlədiyiniz üçün, kommentlər üçün, mesajlar üçün mənimlə əlaqə saxlamaq üçün mə linkləri qeyd edəcəm. Ola bilsin mənə dəstək istəyirsiniz hansısa bir proseslərdə falan. Burda da sizə dəstəy ola bilərəm. Çekinməyin, Facebook səhifəsinə yazın, dostlarınızla paylaşın videonu, like qoyun və mətlə çalışacağam bu videonu da davamını gətirim. Növbəti videoda təhsil bitdikdən sonra Oturum kartı necə alınır və hansı proseslər olur, o haftada danışacam. Çünki hamı deyir ki, təhsil bitəndən sonra sizə oturum veriləcək. Sadəcə bu sözü bilirlər. Proses nədir? Həqiqətən mümkündürmü? Və kimlər ola bilər və kimlər ola bilməz? Bunun üçün nə etmək lazımdır? Bu haftada da danışacam ətraflı. Bir də, əgər kimsə bu bu prezentasiyanı PDF formatda istəsə Ə, mən problemsiz bunu göndərə bilərəm yani pdf formatında imeyla facebook üzərindən problemsiz sizə göndərə bilərəm əlinizdə birbəhcə bir, bir ə, yol xəritəsi olsun təşəkkür edirəm dostlar özünüzə yaxşı baxın sağ olun